Bugünləri saat 10'da imtahanım var idi və saat artıq 10:36'dır. Hələ də gözləyirəm. Əzələm getdiyim şey gözləməkdir. Deməli bir ara mənə çağırdılar, getdim içəriyə. Otururdum ki, dedilər səhv çağırmışıq. Çünki mən də özümə təəccübləndim ki, məndən qabaq qız vardı. Onun 9:40'daydı imtahanı, amma nə qədər vaxt gözləyirdi. Nəysə, dedim yaxşı təzədən çıxdım bayrağa. İndi təzədən yenə gözləyirəm. Ümid edirəm ki, tez qutarar. Və budur. Bununla da bitti. Bununla da bitti və keçdik. O qədər əziyyət çəkdiyim, məncə axır ki, bunu hak eləyirəm. Artıq 3 ilin əziyyəti, hər şey bununla da sona erdi. Xoşbəxtəm, amma necə hiss edirəm özümdə bilmirəm. Ausbildung eləmək istəyənlər, çətin bir yoldur. İnsan yorulur, amma ən azından axırda bunu alanda sevinirsən ki, bütün əməyim, bütün hər şeyim bunun içindədir. Hələ diplom gələcək, bu sadəcə kağızdır, keçdiyimə dair.